Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Belarus hükümeti orduya müharibəyə hazır olmaq əmrini verib. Ölkənin sərhəd bölgəsində Rusiya ordusu ilə birgə təlimlərin keçirilməsinə başlanılıb. Bu da öz növbəsində Belarusun Ukraynadakı müharibəyə qoşula biləcəyi ilə bağlı proqnozları artırıb. Qeyd edək ki, Belarus prezidenti Aleksandr Lukashenko ordusunu Ukraynadakı münaqişəyə cəlb etməkdən çəkindiyini qeyd edib. Lakin Belarus ərazisinə hücumlar olarsa, ordunun buna cavab verəcəyini də vurğulayıb.